Sabahınız xeyir olsun, əziz tamaşaçılar. 4 iyul tarixini yaşayırıq. Həftənin 4-cü günü, cümə axşamı günüdür və yenə də qarşıda 35 dəqiqə vaxt ərzində Salam Baku verilişində sizi çox maraqlı bir veriliş gözləyir. Bir-birinə maraqlı xəbərlərimiz, eyni zamanda həmişə olduğu kimi ənənəyə sadiq qalaraq qəzetlərdən başlıqlarımız olacaq. Qonağımızla çox maraqlı söhbət sizi gözləyir və elə xəbərlərin qısa başlıqlarına əvvəlcə nəzər salaq. Belə ki, Prezident İlham Əliyev Astanada Rusiyalı həmkarı ilə görüşüb, bundan xəbərdar olacaqsınız. Azərbaycanla Rusiya arasında iqtisadi əlaqələr qurulur. Belə bir xəbərimiz var. Xarici İşlər Nazirliyi rəsmisi Rusiya ilə münasibətlərdən danışıb, xəbərdar olacaqsınız. Azərbaycanla Çin arasında viza rejimi məsələsinə də toxunacağıq. Əziz tamaşaçılar, Ermənistan Xarici İşlər Nazirliyindən də açıqlama var. Lukaşenko Ermənistan rəhbərliyinə sillə vurur başlıqlı bir yazımız var. Və həmçinin xəbərdar olacaqsınız ki, Dağıstanda niqab qadağan edilir, əziz tamaşaçılar. Almaniya səfiri Türkiyə Xarici İşlər Nazirliyinə çağırılıb. Daha sonra ağacları kəsən MTK-lar necə cəzalandırılır? Ümumiyyətlə, hadisə harada baş verir? Bundan da xəbərdar olacaqsınız. Kriminal xəbərlərimiz də var bugün və həmçinin bazardakı meyvələrin qiymətindən xəbərdar olacaqsınız ki, bu arada bazarda meyvələrin qiyməti, necə deyərlər, od tutub yanır. Başlayaq belə xəbərlərdən ki, iyulun 4-də, yəni bugün Qazaxıstanda Şanxay Əməkdaşlıq Təşkilatının zirvə toplantısı olacaq. Təşkilatın sədri statusunda Qazaxıstan Prezidenti Qasım Jomart Tokayevin dəvəti ilə zirvə toplantısında iştirak etmək üçün Prezident İlham Əliyev Astanaya səfər eləyib. Səfər çərçivəsində ötən gün Prezident İlham Əliyevin Rusiyalı həmkarı Vladimir Putin ilə görüş olub. Dövlət başçısı qeyd edib ki, iki ölkə arasında MTƏ dövriyyəsi getdikcə artır. Gəlin baxaq. Как вы отметили, вопросов много, но в принципе мы так и встречаемся. Qeyd etdiyimiz kimi məsələlər çoxdur. Amma prinsipcə onları müzakirə etmək üçün biz demək olar ki, ayda bir dəfə görüşürük. Sonuncu dəfə aprelin ikinci yarısında Moskvaya səfər etdim. Ondan bir aydan bir qədər sonra yenidən görüşürük. Siz də qeyd etdiyiniz kimi, bu onu göstərir ki, böyük uğurla həll edilən çoxlu məsələlər var. Əlbəttə, həm keçən il, həm də bu il MTƏ dövriyyəsinin artması ölkələrimizin iqtisadiyyatlarının fəal qarşılıqlı fəaliyyət göstərdiyini nümayiş etdirir. Sevindirici haldır ki, həmçinin milli valyutalarda qarşılıqlı hesablaşmalar artır. Bu, Azərbaycanın Rusiyaya ixracında artıq 70%-dən çoxdur. Rusiyanın Azərbaycana ixracında isə 50%-ə yaxındır. Beləliklə, sizinlə bir neçə ilə əvvəl danışdıqlarımız artıq uğurla həyata keçirilir. Vladimir Putin də iki ölkə arasında iqtisadi münasibətlərə toxunub. Qeyd edək ki, ticarət dövriyyəsi 4 milyard dollardan çoxdur. Tendensiya yaxşı və 13%-lik, tendensiyada yaxşı və 13%-lik artım var, izləyirik. Qarşılıqlı fəaliyyətimizin miqyası böyükdür. Mənə elə gəlir ki, hətta hər gün, hər ay görüşsək, danışmaq üçün mövzularımız var. Diqqətinizi ona cəlb etmək istəyirəm ki, əsas məsələ məhz qarşılıqlı iqtisadi ticari fəaliyyət üzrə əlaqələrimiz müsbət istiqamətdə inkişaf edir. Dövriyyə 4 milyarddan çoxdur, məncə 4,5 milyarddır və bu Rusiyanın Azərbaycan iqtisadiyyatına birbaşa sərmayəsidir. Tendensiya yaxşıdır, məncə ilin birinci yarısında artıq 13%-lik artım var. Ümumiyyətlə, hər şey müsbət inkişaf edir. Bəli, Azərbaycanla Rusiya arasında qarşılıqlı hörmət və etimada əsaslanan hər tərəfli və bərabər hüquqlu əməkdaşlıq əlaqələri mövcuddur. Bunu Xarici İşlər Nazirliyinin mətbuat katibi Ayxan Hacızadə yerli mətbuatın Astanada Şanxay Əməkdaşlıq Təşkilatının zirvə görüşü çərçivəsində Azərbaycan Prezidenti İlham Əliyevin Rusiya Prezidenti Vladimir Putinlə görüşü barədə suallarını cavabında deyib. Ölkələrimiz öz münasibətlərini müttəfiqlik, qarşılıqlı fəaliyyət, iki ölkənin müstəqilliyinə, dövlət suverenliyinə, ərazi bütövlüyünə və dövlət sərhədlərinə toxunulmazlığına qarşılıqlı hörmət, eləcə də bir-birinin daxili işlərinə qarışmamaq, hüquq bərabərliyi və qarşılıqlı fayda prinsiplərinə sadiqlik əsasında qururlar. Dövlət başçıları, Şanxay Əməkdaşlıq Təşkilatı və digər beynəlxalq platformalarda əməkdaşlıq məsələlərini, onun perspektivlərini, eləcə də aktual beynəlxalq və regional problemləri nəzərdən keçiriblər deyə Xarici İşlər Nazirliyinin rəsmisi bildirib, əziz tamaşaçılar.
Salam, Bakunu izləyirsiniz. Azərbaycanda Çin vətəndaşlarına bir tərəfli qaydada bir il müddətinə vizasız rejim tətbiq ediləcək. Bu barədə qərar Şanxay Əməkdaşlıq Təşkilatının Astanada keçirilən zirvə toplantısı çərçivəsində qəbul olunan Azərbaycan Respublikası ilə Çin Xalq Respublikası arasında strateji tərəfdaşlığın qurulması haqqında birgə bəyannamədə öz əksini tapıb. Tərəflər turizm sahəsində əməkdaşlığı gücləndirməyi və eyni zamanda turizmin ümumi inkişafına töhfə verməyə hazır olduqlarını da bildiriblər. Tərəflər bundan sonra da vətəndaşların qarşılıqlı səfərlərinin asanlaşdırılmasına öz töhfələrini verəcəklər deyə məlumatda bildirilir. Azərbaycan və Ermənistan arasında sülh sazişinin imzalanması, regionda dayanıqlı və sülhün qorunması eyni zamanda bərqərar olması üçün tarixi hadisə olacaq. Bunu Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyan Tbilisidə Gürcüstanlı həmkarı ilə danışıqlarda bildirib və o bildirib ki, ölkələr arasında nəqliyyat kommunikasiyalarının tam açılması təkcə İrəvan üçün sərfəli deyil. Gəlin baxaq. Mən bəyan etdim ki, bir ay ərzində intensiv işləsək bu prosesi başa çatdıra və Azərbaycanla bu mühüm sazişi imzalaya bilərik. Bununla yanaşı regionda inkişaf və sabitlik baxımından infrastrukturun və kommunikasiyaların tam açılmasının vacibliyi müzakirə etmək istərdim. Biz konstruktiv şəkildə Ermənistan və Azərbaycan arasında infrastruktur və nəqliyyat kommunikasiyalarının tam açılmasının tərəfdarıyıq. Bu, təkcə Ermənistan üçün deyil, digər region ölkələri üçün də iqtisadi cəhətdən sərfəlidir. Mirzoyan açıqlamasında həmçinin onu da deyib ki, Ermənistan Türkiyə ilə diplomatik münasibətlərin bərpasına da hazırdır. O, Ankara ilə sağlam dialoqun olduğunu və diplomatik münasibətlərin əsasının təsis edilməsinin vaxtının yetişdiyini də qeyd edib. Davam edirik, əziz tamaşaçılar. Belə ki, Azərbaycan hərbçilərinin Rusiya və Belarus hərbçiləri ilə birlikdə Minskdə keçirilən paradda iştirakı Ermənistan rəhbərliyinin üzünə vurulan şillə kimidir və çünki Ermənistan Belarusa qarşı satqınlıq edir. Bunu rusiyalı politoloq deyib Sergey Markov Azərbaycan hərbçilərinin Minsk şəhərinin Alman faşist işğalçılarından azad edilməsinin 80 illiyi münasibəti ilə iyulun 3-də Belarus paytaxtında keçirilən paradda iştirakını şərh edərkən bildirib. O qeyd edib ki, bu Ermənistan rəhbərliyinin xəyanətkar adımlarını davam etdirəcəyi təqdirdə nələrin baş verəcəyinə dair hardasa bir xəbərdarlıq da əziz tamaşaçılar. Gəlin birlikdə baxaq. Belarusa dost dövlətlər hərbi paradda iştirak etmək üçün öz nümayəndələrini və hərbi kontingentini Minskə göndərdilər. Bunlar Rusiya və Azərbaycandır. Ermənistanın da bu bayram paradında iştirak etmək üçün böyük şansı vardı. Amma o bunu etməli. Ermənistan Belarusa qarşı xəyanət edir. Lukaşenko da cavab olaraq Ermənistan rəhbərliyinə şillə vurur. Çünki bundan öncə Nikol Paşinyan Azərbaycanla yaxın münasibətlərdə olduğunu və Qarabağın dirçəlişi yolunda dəstək verəcəyini dediyinə görə Belarusun prezidentini tənqid edirdi. Bundan əlavə Paşinyan Ermənistanın hər hansı rəsmi şəxsinin Belarusa səfər etməyəcəyinə dair açıq şəkildə tapşırıq verib. Ermənistanla Belarus arasında yaşanan münaqişə ondan xəbər verir ki, İrəvan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvləri ilə yaxşı münasibət qura bilmir. İlham Əliyev kimi güclü prezidenti olan Azərbaycan diplomatiyası ilə böyük uğurlar qazanır. Azərbaycanın siyasi aləmdə dostu çoxdur. Ermənistan isə bir çox ölkələr tərəfindən siyasi təcrid vəziyyətindədir. İndi Ermənistan qərb ölkələri ilə yaxınlıq etməyə çalışır. Lakin bu dövlətdə yaşayanların əksəriyyəti bilir ki, qərb ölkələri verdiyi vədlərə baxmayaraq kritik anlar gəlib çatanda Paşinyanı meydanda tək qoyacaqlar. Bəli, Markov əlavə edib ki, Ermənistan xüsusilə Zəngəzur dəhlizi, sərhədlərin delimitasiyası, demarkasiyası və Azərbaycanla sülh müqaviləsinin imzalanması ilə bağlı öhdəliklərini yerinə yetirmir və bu səbəblərdən də mühüm tədbirlərdən həmişə kənarda qalır, deyə Markov əlavə edib. Canlı bağlantıda isə hal-hazırda bizimlə birlikdə politoloq Aytən Qurbanovadır. Aytən xanım, sabahınız xeyir olsun, xoş gördük sizi. Sabahınız xeyir, İqra Bey. Xoş gördük. Təşəkkür edirəm. Ermənistan sülhə nə qədər yaxındır bununla bağlı danışacaq. Eyni zamanda ölkə başçısı Cənab İlham Əliyev Kanadanın səfiri ilə görüşü zamanı bu məsələyə də toxunub və qeyd edib ki, bir neçə ay ərzində sülh sazişinin imzalanması gözlənilir. Bunu həmçinin Mirzəyan da biraz əvvəl də qeyd etdi ki, bildirmişdi ki, əlaqələr yaxşılaşmalıdır və sülh sazişi imzalanmalıdır. Eyni zamanda ölkə başçısı Cənab İlham Əliyev bildirdi ki, Konstitusiyada, yəni Ermənistan Konstitusiyasında dəyişiklik edilməyincə bundan söhbət gedə bilməz.
yəni sülh sazişinə söhbət gedə bilməz. Həmçinin Mirzoyan qeyd elədi ki, Türkiyə ilə də münasibətlər qurulmalıdır. Türkiyə də öz növbəsində qeyd edib ki, yəni qardaş Azərbaycanla münasibətlər düzəlməyincə bu məsələlərə hələ ki baxılmayacaq. Siz necə düşünürsünüz? Yəni Ermənistan sülh sazişinə nə qədər yaxındır? Yəni sülh imzalanacaqmı yaxın müddət ərzində? Buyurun, söz sizdədir. Sülh sazişinin imzalanması ilə bağlı sizin də qeyd etdiyiniz kimi dövlət başçımız dəfələrlə çıxışlarında kifayətdar aydın mesaj verib. Yəni biz 5 prinsipi ilk gündən təqdim etmişik Ermənistan tərəfinə, artıq 10-cu təkliflər paketi Ermənistan tərəfindən Azərbaycan tərəfindən göndərilib və bu təkliflər paketini Xarici İşlər naziri cənab Ceyhun Bayramovun çıxışlarına istinadən desək, kifayətdar Ermənistan tərəfindən konstruktiv mövqeyin də əks olunduğunu aydın şəkildə müşahidə edə bilirik. Amma əsas məsələ onunla bağlıdır ki, sülh üçün bizim ilkin və əsas şərtimiz konstitusiya dəyişikliyi edilməsidir. Yəni bir dövlət əgər Azərbaycana qarşı, Türkiyəyə qarşı ərazi iddiaları irəli sürürsə, o dövlətlə sülh müqaviləsinin imzalanması kifayət qədər məntiqsiz bir məcrəyə aparır hadisələri. Çünki yaxın gələcəkdə ola biləcək hər hansı bir hakimiyyət dəyişikliyi sülh müqaviləsinin qüvvədən düşməsi məsələsini yenidən gündəmə gətirəcək. Ona görə Ermənistan qarşısında dayanan ən əsas məsələ konstitusiya dəyişikliyi ilə bağlı olan addımların real addımların atılmasıdır. Hər hansı bir bəyanatların səsləndirilməsi deyil. Bəli, Mirzoyan öz çıxışında vurğulayır ki, bir ay ərzində sülh müqaviləsinin imzalanması mümkündür. Onda belə bir sual yaranır. Sual yaranır ki, Ermənistan bir ay ərzində referendumu keçirdib, konstitusiya dəyişikliyi edə bilərmi? Əgər bir ay ərzində bu mümkün olacaqsa, Ermənistan bununla bağlı öhdəliyi özlərinə götürürsə, təbii ki, bir ayın yekununda Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi imzalana bilər. Amma yox, əgər sülh müqaviləsi konstitusiya dəyişiklik edilmədən imzalanmalıdır deyə belə bir hər hansı bir xəyal içərisindədirsə Ermənistan rəsmiləri, bu heç bir halda mümkün olmayacaq. Cənab prezident çıxışında da bunu aydın şəkildə vurğuladı. Çünki Azərbaycan ərazi bütövlüyü, Azərbaycana qarşı hər hansı bir ərazi iddiasının olmaması, bununla bağlı hüquqi öhdəliyin götürülməsi Azərbaycan üçün kifayət qədər prinsipial mövqeydir. Bunda heç bir güzəşt olmayacaq. Eyni qaydada Türkiyə ilə münasibətlərin bərpa olunması da paralel şəkildə irəliləyir. Yəni Türkiyə ilə Ermənistan arasında sərhədlərin açılması, iqtisadi əlaqələrin bərpa olunması, hər hansı bir formada diplomatik münasibətlərin bərpa edilməsi birbaşa olaraq Azərbaycanla normallaşma prosesindən asılıdır. Yəni Cənab Ərdoğanın bununla bağlı çıxışlarda aydın mesajları var. Azərbaycanla normallaşma uğurlu şəkildə irəlilədiyi halda, delimitasiya demarkasiya prosesi yekunlaşdığı halda, Azərbaycan ərazi bütövlüyü ilə bağlı, Türkiyənin ərazi bütövlüyü ilə bağlı, Ermənistan hər hansısa bir bəyanatla çıxış etmədiyi və konstitusiya dəyişikliyi etdiyi halda, niyə də yox? Çünki Ermənistan region dövlətlərlə münasibətlərin normallaşdırılması əslində Azərbaycan tərəfindən irəli sürülən bir təklifdir. Normallaşma heç bir tərəfdən, heç bir qütbün təsir altına düşməyən bir Ermənistan regionda sülh və sabitliyə daha çox töhfə verə bilər, nəinki asılı və bufer dövlət rolunda çıxış eləyən bir Ermənistan. Bizim Ermənistana təqdim etdiyimiz təklif bununla bağlıdır. Ona görə də yaxın perspektivdə bəli sülh müqaviləsinin imzalanması mümkündür, amma bunun ilkin və labüd şərti təbii ki, konstitusiya ediləcək dəyişikliklə bağlı. İstər Amerika Birləşmiş Ştatları tərəfindən, istərsə də digər 3-cü və 4-cü dövlətlər tərəfindən sülhlə bağlı olan çağırışlarda əsas hədəf düşünürəm ki, Ermənistan olmalıdır. Çünki Azərbaycan götürdüyü öhdəlikləri bu günə qədər davamlı şəkildə icra edib. Azərbaycan hər hansısa bir formada nə hüquqi, nə sözlü olaraq verdiyi bəyanatlardan heç vaxt geri addım atmayıb. Azərbaycanın ərazi bütövlüyü ilə bağlı ola biləcək heç bir diktə dilini qəbul etməyib. Ona görə də bu məqamda əgər kimsə regionda sülh və sabitliyə töhfə vermək istəyirsə, düşünürəm ki, Ermənistanla aparılacaq danışıqlarda bunu mütləq olaraq davamlı şəkildə dilə gətirməli və Ermənistan rəsmilərini artıq başa salmalıdırlar ki, konstitusiya ediləcək dəyişiklik labüddür. Konstitusiya bir dövlətin ən ali hüquqi sənədidir və o hüquqi sənəddə başqa bir dövlətin ərazi bütövlüyü heç bir halda hədəf olaraq göstərilə bilməz. Aydındır. Aytaq xanım, qısacası yaxın 2 ay ərzində, yəni Ermənistandan belə bir belə deyək ki, təklifi hardasa gözləməyək də mən belə başa düşdüm. Yəni artıq onlar konstitusiya 2 ay, yəni 1 ay ərzində dəyişiklik eləyə bilməyəcəklər, belə başa düşdüm. Yəni bu ümumi protokol qaydalarına görə də yerinə yetirilməsi mümkün olmayan bir xəyaldır. Çünki bunun üçün müəyyən bir dövr olmalıdır, referendum elan olunmalıdır, referenduma çıxarılan müddialar cəmiyyətdə paylaşılmalıdır və bu proses icra olunmalıdır. Bunun üçün bir neçə ay tələb olunur. Yəni bir ay, iki ay kimi qısa bir müddətdə Ermənistanın bunu icra etməsi utopik bir xəyaldır. Amma ilin sonuna qədər bununla bağlı öhdəlik götürüb bunu təbii ki icra edə bilər. Amma onu da dəfələrlə vurğulamaq lazımdır ki, Ermənistan tərəfi hər hansısa bir formada vəd verərək konstitusiya dəyişikliklər ilə bağlı sülh müqaviləsinə nail ola bilməz. Çünki o vədin yekun nəticədə xalq tərəfindən referendumda təsdiqlənəcəyinin heç bir zəmanəti yoxdur. Aydındır. Aytan xanım, təşəkkür edirəm, minnətdaram canlı bağlantıda bizimlə qoşulduğunuz üçün və dəyərli fikirlərinizə görə sizə
Təşəkkürümü bildirirəm. Çox sağ olun. Bu arada tamaşaçılara getmək istəyirəm ki, Ermənistan sülhə nə qədər yaxındır bu məsələni biz politoloq Aytən Qurbanova ilə müzakirə etdik və qaldığımız yerdən də davam edirik. Bu arada qeyd edirəm ki, siz Salam Baku verilişini izləyirsiniz tamaşaçılar. Amerika prezidentindən çox maraqlı bir xəbər var. Onu diqqətinizə çatdırmaq istəyirəm. Belə ki, Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden sabiq ölkə başçısı Donald Trump-la keçirdiyi debatda müzakirələrə səbəb olan çıxışı ilə bağlı eyni zamanda açıqlama verib. O qarşılamada yola verdiyi səhvləri gərgin səyahət cədvəli ilə əlaqələndirib və hətta mən çox da ağıllı hərəkət etməmişəm, səhnədə olarkən az qalırdı ki, yuxuya gedim deyə açıqlaması da eyni zamanda diqqəti yenidən üzərinə çəkib və həmçinin onun belə deyək köməkçisi də vəziyyətlə bağlı açıqlama verib, deyib ki, hal-hazırda Joe Biden yorğundur və onun yaşı da o qədər də az deyil. Bax belə, izləyək. What I can say is that just to take a step back. Onu deyə bilərəm ki, həmin gecə çox pis gecə idi. Prezident də bununla bağlı açıqlama verib və debatın yaxşı keçmədiyini özü də başa düşür. Mən bundan artıq sizə heç nə deyə bilmərəm. Ölkə başçısı barəsində illik dərc olunan sağlamlıq məlumatları və hesabatları var. Biz bunu həyata keçirməyə davam edəcəyik. Əlimizdə bundan başqa informasiya yoxdur. Onu da qeyd edim ki, tibbi heyətin bizə verdiyi məlumata görə ölkə rəhbərinin kognitiv, yəni əqli testə ehtiyacı yoxdur. Bu hazırda vacib deyil. Amma sözsüz ki, sizi başa düşürük. Ortaya çıxan mənzərə pis idi. Bildirmək istəyirəm ki, prezident öz fəaliyyətini əvvəl olduğu kimi davam etdirəcək. Bəli, Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Barack Obama da Bidenin debatındakı çıxışına reaksiya verib. O, gördüyü mənzərədən məyusluğunu və eyni zamanda təəccübləndiyini də deyərək hazır ki, prezidentə yardım əlini uzatmağa hazır olduğunu da bildirib. Ölkənin 44-cü prezidenti açıqlamasında həmçinin Bidenin yenidən seçilmə ehtimalını şübhə ilə yanaşdığını da vurğulayıb. Bütün bunların fonunda onsuz da nüfuzu aşağı düşən Bidenin yenidən seçilməsinə dair inamlar debatdakı çıxışından sonra da artıq deyərdim ki, puç olub. CNN telekanalının aydığı cədvəldə Amerika Birləşmiş Ştatları prezidenti Joseph Bidenin reytingi 43%. Sabiq ölkə rəhbəri Donald Trump-ın göstəriciləri isə cəmi 49% olub. Cədvəldən də görünür ki, hər iki namizədin heç biri 50%-i keçə bilməyiblər və məlumat üçün bildirək ki, debatda göstərdiyi uğursuz platformasını gərgin səyahət cədvəli ilə əlaqələndirən Amerika lideri iyunun əvvəlində Fransaya, daha sonra İtaliyaya səfər edib. Bundan əlavə o Ağ Ev rəhbəri həmin ayda Los Angeles-də və Vaşinqtonda da olub və orada baş çəkib. O, bu səfərini debatdan 11 gün əvvəl həyata keçirib. Biden və komandası Atlantada Trump-dan keçirilən tədbirdən təxminən bir həftə əvvəl Camp David-də hazırlaşıblar. Xəbərlərimiz davam edir. Dağıstanda biraz əvvəl qeyd etmişdik ki, niqabla bağlı problem var. Yəni, niqaba qadağa qoyulub Dağıstanda. Baxaq görək, vəziyyət nə yerdədir? Belə ki, Dağıstanda niqab qadağası olub. Bu barədə Dağıstan müftisinin müavini Abdullah Səlimov Telegram kanalında paylaşdığı video müraciətində bildirib. Onun sözlərinə görə, Respublika ərazisində niqab müvəqqəti qadağan olunur və müftiyat bu qərarın Respublikanın Dinlər üzrə Milli Siyasət Nazirliyinin müraciəti əsasında verdiyini də açıqlayıb. Səlimov niqabın müvəqqəti qadağan olunmasının səbəbini Dağıstan əhalisinin təhlükəsizliyində təhdidlərin olması ilə əlaqələndirib və Dağıstan əhalisinin təhlükəsizliyində təhdidlərin mövcud olması ilə bağlı bu qərarın verildiyini açıqlayıb. Qeyd edək ki, ötən günlərdə Dağıstanın müftisi Əhməd Abdullayev niqabın ləğv olunması ilə bağlı açıqlamasında arvadının görünməməsini istəyən bəylər bəylərə bildirib ki, onları evdə saxlayın deyə belə bir tövsiyə eləyib. Qısacası, Dağıstanda da artıq niqab ləğv olunur, əziz tamaşaçılar. Türkiyə Xarici İşlər Nazirliyi isə UEFA-nın türkiyəli futbolçusu Merih Demiral'a qarşı intizam araşdırmasını başlatması ilə bağlı Almaniya səfirliyinə belə deyək, çağırış olunub və bu barədə Türkiyə kütləvi informasiya vasitələri diplomatik mənbələrə istinadən məlumat yayıb. Almaniyanın Daxili İşlər Naziri Nancy Faeser'in UEFA-nın Merih Demiral'a qarşı intizam araşdırmasının başlatmağa çağırması ilə bağlı səfirə qəti etirazını bildirib və qeyd edək ki, UEFA Türkiyə yığmasının üzvü Merih Demiral'ın Almaniyada keçirilən Avropa çempionatının 8-də 1 finalının Avstriya millisi ilə maçında Bozqurt işarəsi göstərməsinə görə araşdırmalara başlanılıb. Yekun qərarın yaxın zamanda da
açıqlanacağı bildirilir. Bu arada bir daha getmək istəyirəm ki, Türkiyə millisinin yığması ilə Avstriya millisi arasında qarşılaşmada gol vuran həmin o futbolçu Bozqurt işarəsi göstərib və ondan dərhal sonra da araşdırmalara başlanılıb və səfir də nazirliyə çağırılıb. Ekspres xəbərlərimiz var, hörmətli tamaşaçılar. Ekspres xəbərlərdən dərhal sonra qəzetlərin başlıqlarına nəzər yetirəcək görək bugün. Qəzetlər nələrdən yazır? Ekspres xəbərlərə baxaq. Fransa hökumətinin rəsmisi Priska Teveno və köməkçiləri Parisin cənub-qərbindəki Medon-Lafore kommunasında hücuma məruz qalıblar. Hadisə ilə əlaqədar 4 nəfər saxlanılıb. Priska Teveno xəsarət almayıb, lakin onun bir neçə tərəfdarı və köməkçisi yaralanıb. Yerli radiostansiyada bildirilib ki, hücumda 20-yə yaxın insan iştirak edib. Hadisə zamanı Tevenonun tərəfdarlarından birinin çənəsi sındırılıb. Toqquşma polis əməkdaşlarının operativ müdaxiləsi ilə tez başa çatıb. 2 nəfər xəstəxanaya aparılıb. Hücumun motivləri hələ açıqlanmır. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Donald Trump'la debatdan sonra seçki yarışını tərk etmək barədə düşünür. Bu barədə New York Times siyasətçiyə yaxın mənbələrə istinadən yazır. Belə ki, Biden şəxsi olaraq etiraf edib ki, yaxın günlərdə Amerikalıları öz işini davam etdirməyə hazır olduğuna inandıra bilməsə, namizədliyini geri götürəcək. Bidenin başqa bir müşaviri nəşrə bildirib ki, prezident onun qarşısında duran siyasi çağırışlardan xəbərdardı. Lakin Ağ Evin sözçüsü Andrew Bates Bidenin geri addım atmaq ilə bağlı xəbərin yanlış olduğunu deyib. O, hazır ki, prezidentin seçki kampaniyasında fəal mübarizə apardığını söyləyib. İsrail hərbçiləri Livanın cənubunda Hizbullahın silahlı qanadının komandirlərindən biri Məhəmməd Neam Nasiri zərərsizləşdirib. Bu barədə İsrail ordusunun mətbuat xidməti xəbər yayıb. Məlumata görə Nasir 2016-cı ildən elit Nasir bölməsinə komandirliyə edib və Livanın cənub-qərb bölgələrindən İsrailə raket hücumlarını idarə edib. Bundan əlavə Nasir həm müharibə zamanı, həm də ondan əvvəl İsrailə qarşı çox sayda terror hücumları təşkil edib və əvvəllər Hizbullah terror təşkilatında rəhbər vəzifələri olub deyə məlumatda qeyd olunub. Türkiyə, İraqın şimalındakı Metina, Qara, Hakurk, Kandil və Assos bölgələrində separatçı terror təşkilatının istifadə etdiyi 37 hədəfin hava əməliyyatları ilə məhv edildiyini bildirib. Milli Müdafiə Nazirliyindən bildirilib ki, İraqın şimalında həyata keçirilən hava əməliyyatları zamanı içində məhsul şəxslərin də olduğu mağara, bunker, sığınacaq, ambar və separatçı terror təşkilatının istifadə etdiyi obyektlər məhv edilib. Nazirliyin açıqlamasında hava hücumunun özünü müdafiə hərəkatı çərçivəsində həyata keçirildiyi və hücum nəticəsində PKK və digər terror qruplaşmaları üzvlərinin məhv edildiyi bildirilib. Rusiya Federasiya Şurası nümayəndə heyətinin ATƏT Parlament Assambleyasında iştirakının, eləcə də təşkilatın büdcəsinə ödənişlərin dayandırılması ilə bağlı bəyanat qəbul edib. Bu barədə Rusiya Parlamentinin Yuxarı Palatasının iclasında qərar qəbul olunub. Federasiya Şurasının spikeri Valentina Matviyenko Rusiya Parlamentinin onun işində iştirakını dayandırmaq qərarı ilə bağlı dərhal ATƏT-in Parlament Assambleyasına telegram göndərməyi xahiş edib. Ekspres xəbərlərimiz bitdi. Əziz tamaşaçılar, sıra gəldi qəzetlərimizə. Gəlin baxaq görək bugün qəzetlərin manşetlərində nələr var. Bugün qəzetlər nələrdən yazır? Beləliklə ilk diqqət yetirəcəyim qəzet 525-ci qəzetdir. Bugün 525-ci qəzetdə əsas səhifədə böyük yazı ilə Prezident Şanxay Əməkdaşlıq Təşkilatının sammiti üçün Astanada başlıqlı bir yazı var və əldə edib oxuya bilərsiniz. Hörmətli tamaşaçılar, bir daha getmək istəyirəm ki, ölkə başçısı cənab İlham Əliyev Şanxay Əməkdaşlıq Təşkilatı sammiti üçün Astanaya yola düşüb və hal-hazırda da oradadır. Digər bir yazı yenə də 525-ci qəzetdə dərc olunub ki, yağışlardan sonra sürüşmə sahələrində aktivlik müşahidə olunur. Əziz tamaşaçılar, bilirsiniz artıq son bir həftə ərzində bölgələrə yağan lokal intensiv yağışlardan sonra xüsusən də dağlıq və dağətəy rayonlarda torpaq sürüşmələri baş verir. Bu da təbii ki, öz növbəsində fəsadsız ötüşmür, yol infrastrukturuna ciddi ziyan dəyir. Dünən təqribən axşam saatlarında Bakı-Qazax magistralının Şamax rayonundan keçən hissəsində torpaq sürüşməsi qeydə alınmışdı və yollarda da təhlükəli vəziyyət yaranmışdı. Hörmətli, xüsusən də sürücülər diqqətli olmaq lazımdır. Yağışlı havalarda dağlıq və dağətəyi rayonlara səfər edərkən son dərəcə diqqətli
olmağınız xahiş olunur. Bu MT Azərbaycanın iqlim dəyişikliyi ilə mübarizə tədbirlərini dəstəkləməkdə davam edəcək başlıqlı yazı da məhz bugün 525-ci qəzetdə yer alan yazılar sırasındadır. Səs qəzeti bugün nələr yazır? Gəlin baxaq görək, Səs qəzetində nə var? Yenə də Şanxay Əməkdaşlıq Təşkilatının ali məqsədi, davamlı sülh və inkişafdır söhbət Şanxay Əməkdaşlıq Təşkilatından gedir, yəni oradakı sammitdən gedir. Bugün Səs qəzeti də məhz bu yazı ilə belə deyək, manşetində bu yazıya yer ayırıb. Prezident İlham Əliyev Şanxay Əməkdaşlıq Təşkilatının zirvə toplantısında iştirak etmək üçün Astanaya səfər eləyib və bir sıra mühüm görüşlər keçirib. Əziz tamaşaçılar, Paşinyandan Avropa İttifaqı ilə bağlı növbəti manipulyasiya başlıqlı yazı Səs qəzetinin əsas belə deyək, manşetində yer aldı. Əldə eləyib oxuya bilərsiniz. Dondurma alarkən bunlara diqqət edin, xüsusən də az yaşlılara dondurma alarkən nələrə diqqət olunmalıdır? Bugün Səs qəzetində bununla bağlı bir yazı var. Hörmətli xüsusən də valideynlər, oxuyun, məlumatlı olun ki, dondurma alarkən, xüsusən də az yaşlılara dondurma alarkən nələrə diqqət yetirmək lazımdır? Hansı nəqliyyat vasitələri taksi fəaliyyəti ilə məşğul ola bilməyəcəklər son günlərin demək olar ki, əsas müzakirə mövzusu məhz taksilərlə bağlıdır. Bugün Səs qəzetində buna yer ayırıb. Hansı nəqliyyat vasitələri taksi fəaliyyəti ilə məşğul ola bilməyəcəklər? Əziz tamaşaçılar, diqqətli olun, xüsusən də sürücülər, taksi sürücüləri hansı avtomobillərdən istifadə etmək olmaz? Bununla bağlı yazı Səs qəzetindədir. Sonuncu olaraq Şərq qəzetinə diqqət yetirmək istəyirəm. Gəlin baxaq görək bugün Şərq qəzeti hansı yazılarla gündəmdədir, hansı yazıları bugün belə deyək, önə çıxarır. Oktyabrda sülh sazişi imzalanacaq başlıqlı yazı Şərq qəzetindədir. Amerika Birləşmiş Ştatları xüsusi canfəşanlıq göstərir, tərəflər buna səslir və tələsdirir deyə belə bir yazı dərc olundu. Növbəti sürpriz reallaşa bilər. Başlıqlı yazı isə bugün də Şərq qəzetindədir söhbət. Avropa çempionatından gedir. Ay ulduzların 2008-ci ildəki tarixi nəticəsini təkrarlamaq üçün şansı çoxdur. Bilirsiniz ki, Türkiyə millisi, Avstriya millisi qarşısında qələbədən sonra növbəti qarşılaşma Niderlandla olacaq və burada da qardaş Türkiyə ümidlər böyükdür. Təbii ki, ürəklər yenə də qardaş Türkiyənin komandasından döyünür və Türkiyəmizə uğurlar arzulayırıq növbəti, belə deyək, Niderlandla qarşılaşmada. Daha bir yazı isə Astanada Azərbaycan və Rusiya prezidentlərinin görüşü keçirilib, yenə də zirvə görüşündəki belə deyək, görüşlərə diqqət ayrılır. Prezident İlham Əliyev Putini Ermənistanla normallaşma prosesi barədə məlumatlandırıb başlıqlı yazı bugün Şərq qəzetindədir. Tələbələrə güzəşli gediş kartları paylanmalıdır. Bəli, bir daha getmək istəyirəm. Tələbələrə güzəşli gediş kartları paylanmalıdır. Millət vəkili də, təhsil ekspertləri də bax belə hesab edirlər və buna dövlətin imkanları da var deyə həm təhsil eksperti, həm də millət vəkilləri bildirirlər ki, tələbələrə güzəşli gediş kartları paylanmalıdır. Bu arada biraz əvvəl taksilərdən söz düşmüşkən, el arasında manatlıq taksilər deyirlər. Bax, o manatlıq taksilər də bu arada bahalaşıb, yəni xəbəriniz olsun ki, Bakı kəndlərinə gedərkən, xüsusən də paytaxtın Koroğlu metro stansiyası ətrafında bilirsiniz, o istiqamətə Şüvəlan, Buzovna, Nardaran istiqamətinə gedən taksilərdə də belə deyək, qiymət artımı müşahidə olunur. Artıq onlar 1 manata deyil, hətta 2 manata da təklif olunur. Bu arada bunu da diqqətinizə çatdırmış olduq. Qəzetlərdən bugünlük bu qədər diqqət yetirdik. Davam eləyək. Ölkə içində nələr baş verir? Gəlin baxaq, Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov Baku TV-yə açıqlama verib. O, qanun pozuntuları ilə rastlaşdıqlarını və şəhərin konstruksiyasına xələl gətirən, ağacları kəsən MTK-lara qarşı da ciddi mübarizə aparıldığını da deyib izləyirik. Eldar müəllim, bəzi MTK-lar bina tikintisi zamanı bir sıra qanun pozuntularına yol verirlər. Məsələn, şəhərin konstruksiyasına xələl gətirirlər, ağaçları kəsirlər. Bakı Şəhər İcra Hakimiyyəti buna qarşı necə mübarizə aparır? Bilirsiniz, bunu həm Bakı İcra Hakimiyyəti, rayon İcra Hakimiyyətləri, Ekologiya Nazirliyi, biz bu prosesi nəzarətdə saxlayırıq. Bəzi yerlərdə belə qanun pozuntularına rastlaşırıq, ona qarşı çox ciddi mübarizə aparılır. Sıradakı xəbərimiz dəhşətli xəbərdir. Belə ki, Bakıda küçədə valideyni tərəfindən tərk edilmiş 4 uşaq tapılıb. Məlumata görə, övladını tərk edən qadın sevgilisinə qoşulub qaçıb. Həkim müayinəsi zamanı uşaqların səhhətində ciddi problemlər aşkarlanıb. Gəlin baxaq. Uşaqların ən böyüyü 14 yaşındadır, ən kiçiyi 5 ya 6 aylıq təxmin edirik. Digərləri isə 4-5 yaşında olan uşaqlardır, 2 qız, 2 oğlandır.
Uşaqların bədənindəki səpkilər bizdə biraz narahatçılıq doğurduğundan biz onları yenidən Dəri Zöhrəvi xəstəxanasına istiqamətləndirdik və məlum oldu ki, hər dörd uşaqda qotur xəstəliyi aşkarlanıb. Uşaqları ilkin qiymətləndirməmizdə böyük qızım ümumiyyətlə heç vaxt təhsil almadığı, məktəbə getmədiyi müəyyən olundu. Danışıqlarında, davranışlarında zəka geriliyi qismən müəyyən olundu. Çox ara sıra sözlərlə fikrini izah eləyə bildi ki, zamanında balaca vaxtı mən anamla nənəmin yanında Mingəçevirdə qalmışam. Ananın harda olması haqqında hələ ki bir məlumatımız yoxdur. Uşaq dediyinə görə anasının adı Nəcibədir. Digər ataların, kişilərin adlarını çəkir, amma bunlar nə qədər dəqiqdir, onu da bilmirik. Və soruşuram ki, bəs uşağa nə verirdin? Deyir, yeməyini qoyub yanımda getdi ki, gedim iş tapım, kiraya tapım, gələcəm. Amma yanında bir kişinin olduğunu da dedi ki, onunla getdi. Dedi ki, gedə kiraya tapaq, gəlib səndə sizlərin hamınızı götürəcək. Bəli, ürək ağırdan xəbərdə əziz tamaşaçılar. Ana 4 uşağını küçəyə ataraq öz sevgilisinə qoşularaq qaçıb və inanıram ki, aidiyyatı qurumlar bu məsələ ilə məşğul olacaqlar. Dələduzlar yenə də iş başındadırlar, əziz tamaşaçılar. Diqqətli olun, dələduzlar yenə də belə deyək, dayanmırlar, durmurlar. Sosial şəbəkələrdə belə bir elan paylaşılıb, deyirlər ki, qeydiyyatdan keç və bir il ərzində ictimai nəqliyyatdan pulsuz istifadə elə. Amma bu heç də elə deyil ki, belə deyək ki, bir dələduzlar vətəndaşları ictimai nəqliyyatdan pulsuz istifadə etmək vədiyindən saxta keçidlərə yönəldirlər və əksəriyyəti də bu cür elanları hətta ciddi qəbul eləməsə də aralarında təbii ki, bu cür dələduzlara inananlar da az deyil. Gəlin baxaq. Qeydiyyatdan keçim və bir il ərzində ictimai nəqliyyatdan pulsuz istifadə edin. Eləyək də. İnanırsınız? Bəli, inanırım. Problem yoxdur. Belə lazımdır, indi bu dəyə keçin. İnanardım. Yəni, qeydiyyatdan keçərdim. Bəli. Heç birdən şəxsi məlumatlarınız ələ keçdi? Yox, o qədər də yox. İnanmıram. İnanmırsınız? Yox. Yəni, qarşınıza çıxıb et? Yox, çıxmayıb, amma inanıram. Yox, inanmazdım. Çünki gələcək mümkünsüz olar, yəqin ki. Mən izləyənimə o mənası bir şeydir. Dəqiqə çeşitli informasiyalar çox yayılıb. Ona görə inanmazdım. Yalan şeylərdir. İnanmırsınız? Yox. İnanmazdım. Yəni, qeydiyyatdan keçməzdim. Bəli, yəqin ki. Bəli, məsələ ilə bağlı elektron təhlükəsizlik xidməti də vətəndaşları xəbərdarlıq eləyib. Gəlin baxaq. Qeyd olunan keçidlərdə vətəndaşların bank kartı və digər fərdi məlumatlarını ələ keçirmə məqsədi ilə bölmələr yaradılmışdır. Belə hallar baş verdiyi zaman elektron təhlükəsizlik xidməti vətəndaşları rəsmi olmayan səhifələrə etimad etməməyi tövsiyə edir. Bununla yanaşı, hər hansı qurumun həyata keçirdiyi kampaniyalarla bağlı məlumatlarla qarşılaşdıqda ilk növbədə həmin qurumla əlaqə saxlamaq və yaxud qurumun rəsmi internet informasiya resursuna daxil olaraq məlumatları dəqiqləşdirmək tövsiyə olunur. Bəli, xəbəri təqdim etdik. Yəqin ki, bundan sonra belə elanlara, belə deyək, inanıb sınaqdan keçirmək istəyənlər bir daha yaxşı-yaxşı düşünəcəklər, yoxsa sonrakı peşmanlıq əsla fayda verməyəcək, əziz tamaşaçılar. Biraz əvvəl anonslarda qeyd etmişdik ki, bazarlardakı meyvələrin qiyməti od tutub yanır. Yay fəsli olsa da, bazarlarda qiymətlər od tutub yanır, əziz tamaşaçılar. Belə ki, gilasın kiloqramı 4-10 manat, ərik isə 3 manata təklif olunur. Satıcılar bildirirlər ki, məhsulun dəyəri alış qiymətinə və eyni zamanda keyfiyyətinə görə də tənzimlənir. Hazırda isə paytaxt bazarlarında lobyanın qiymətində də kəskin artım müşahidə olunur. Bölgələrdə 18-20 qəpiyə satılan məhsulun kiloqramı Bakıda 3 manata yaxındır, əziz tamaşaçılar. Baxaq. Yaxşı gilas 10 manat. Yaxşı gilas. Xaçmazın Napoleondur, öküz ürəkdir. Hamı gələn deyir, iri gilas verir. 3 manatdan 8 manatdan ərik var. Göyəmdir, qara. Gavalıdır daha doğrusu. Onlar 5 manatdır, 6 manatdır satışı. Bir yastı şaftalı 6 manatdır. Alçadı indi kazmin deyilən bir sort var, yəni nə alçadı, nə göycədir. Gəlib bura çıxan qiymət 6 manat 50 qəpik olur rayondan gələndə. Göycə var, göycə biraz baha olur, göycə biraz qıtlı baha. 1 manat üstünə qoyulub satılır. Əncir belə qabına 5 manatdır. Qabda hardası var da, 1 kilo 300 dəqiqələr var. Kilo 4 manata düşür. Vişinə var,
Onlar da 3.50, 3 manat. Sonra armutlar var. 4 manata, 5 manata. Karpuz 70 qəpik. Lobyanın qiyməti 3 manat 20 qəpik. İsti ilə əlaqədardır da. Qaldı, hamısı isti də yandı. Ona görə də qiymətləri biraz qalxdı. Bu dəqiqə lobya olmalıdır 1 manata. 1 manat 20 qəpik. Amma elə bunu kimsə alınca elə gedib bir dənə çolpa alıb yesə ondan daha da üstündür. İqtisadçı ekspert Xalid Kərimli isə bildirir ki, bahalaşmanın əsas səbəbi qeyri-sabit hava şəraitinin məhsuldarlığa ziyan vurmasıdır. İzləyək. Qiymətlər həmin məhsulların yetişdirilməsi ilə əlaqədar xərclərdən asılı olur. Amma bundan daha vacibi məhsulun bazara çıxarılma həcmindən asılı olur. Çünki meyvə tərəvəzin həm saxlanması çətindir, həm də qısa müddətli olurlar. Bunları vaxtında satmasan, tez sıradan çıxır, tez xarab olurlar. Bu il, xüsusən də aprel, may, iyun aylarında havaların qeyri-stabil keçməsi, sel, daşqın və dolu meyvə tərəvəz yığımında yetişdirilməsində problemlər yaradıb. Ya bir çox meyvə tərəvəz bir qədər bahadır, eyni zamanda lobyanın da qiymətinin yüksək olmasının əsas səbəblərindən biri bazara çıxarılan məhsul həcminin az olmasıdır. Bax belə, əziz tamaşaçılar, bazardakı meyvələrin tərəvəzin qiymətindən də xəbərdar olduz və bu sizə təqdim etdiyimiz sonuncu xəbərimiz idi. Bu arada bir dəqiqə etmək istəyirəm ki, iyul ayının 4-ünü yaşayırıq, həftənin 4-cü günü, yəni cümə axşamı günüdür. Salam Baku olaraq biz işimizi yekunlaşdırdıq. Qarşıda isə sizi hələ xəbərlər gözləyir, yəni Baku TV öz işini davam etdirir. Bu arada getmək istəyirəm ki, Salam Baku həftə içi hər gün səhər saat 10-dan efirdə olur. Mən isə bugünlük işimi yekunlaşdırdım. Axşam saat 18-də abituriyent verilişində mən sizinlə təkrar görüşəcəm. Özünüzə yaxşı baxın, görüşərik.